Bəli, Azərbaycanın müstəqilliyi, torpaqlarımızın işğaldan azad edilməsi, suverenliyimiz və ərazi bütövlüyümüzün tam bərpa edilməsi uğrunda canlarından keçən şəhidlərimizi ilin hər günü, hər anı ehtiramla yad edirik. Hansı ölkədə yaşamasından asılı olmayaraq, hər bir Azərbaycanın, Azərbaycan sevdalısının qəlbində onların əziz xatirəsi daima uca tutur. Lakin ilin bu günlərində, 4 il əvvəl ermənilərin növbəti təxribatına cavab olaraq, Ali Baş Komandan Prezident İlham Əliyevin rəhbərliyi altında şanlı ordumuzun zəfər yürüyüşünə başladığı gün və qarşıdakı günlərdə təbii ki, bu hisslər, qürur hissləri qəlbimizdə daha da qabarıq hiss olunur. Bu həyəcan Azərbaycanla yanaşı qardaş Türkiyədə heç bir başqa ölkə ilə müqayisə olunmayacaq dərəcədə, səviyyədə hiss olunur. Çünki Türkiyə əməliyyatların ilk anından son anına qədər, zəfər anına qədər dövləti ilə, xalqı ilə, hər bir sadə vətəndaşı ilə, kütləvi informasiya vasitələri ilə bizim yanımızda olub qardaş dəstəyini, mənəvi, siyasi dəstəyini əsirgəməyi və təbii ki, bu zəfərin qüruru Azərbaycanda olduğu kimi Türkiyədə də yaşanır və eyni zamanda şəhidlərimiz Azərbaycanda hansı ehtiramla yad edirlərsə, qardaş Türkiyədə də eyni şəkildə, eyni səviyyədə ehtiramla, sevgi ilə, saygı ilə, rəhmətlə yad edirlər. Bugün Türkiyənin bir çox şəhərində şəhidlərimizin xatirəsi yad ediləcək. Müxtəlif tədbirlər, aksiyalar, anım mərasimləri təşkil edilir. Onların ruhuna dualar, fatihələr oxunacaq. Biz təbii ki, Azərbaycan Televiziyasının Türkiyə bürosu olaraq növbəti efirlərimizdə bu tədbirlərin bəziləri haqqında ictimaiyyətimizə daha geniş məlumat verəcəyik. Hələlik söz sizdədir.